Xoş gördük. Hər biriniz növbəti video dərsimizdə deməli 17-si 5-ci ay 2025-ci ildə ümumi ölkə üzrə təşkil olunmuş monitorinq suallarının izahına davam edirik. Deməli bundan əvvəlki videolarda Qovaq ağacı mətnini və növbəti Asimov və Sofiya mətninin izahını verdik. Növbəti mətnimiz isə emular haqqındadır. Bir də onu deyim ki, dostlar, bunu PDF, burada gördüyünüz sualları PDF şəklində, hansı ki, baxın, bu PDF-i əldə etmək istəsəz, bunun üçün videonun aşağı hissəsində Telegram səhifəmizin linkini yerləşdirəcəm. Linkə daxil olmaz PDF-i əldə edə biləcəksiniz. Buyurun, başlayaq. Emular. Emu uça bilməyən quş növüdür. Emuların hündürlüyü təxminən 2 metr, çəkisi isə 30-50 kiloqram olur. Emular dəvə quşundan sonra dünyada ən böyük quşdur. Onlar uçmasa da güclü ayaqlara sahibdirlər. Çox sürətlə qaçırlar. Düzdür, dəvə quşlar emulardan daha iri, onların çəkisi 150 kiloqrama çatır və daha sürətlidir. Amma emular təhlükə ilə üzləşəndə çevikliyi və yaxşı gizlənmə qabiliyyətinə görə onları geridə qoyur. Emular əsasən Avstraliya qitəsində yaşayır. Onlar geniş düzənlikləri, meşə kənarlarını və otlaqları sevirlər. Hər cür hava şəraitinə dözümlüdürlər. Həmçinin uzun müddət susuz qala bilirlər. Emular bitkilərlə, meyvələrlə və toxumlarla qidalanır. Onlar həmçinin kiçik həşəratları, böcəkləri də yeyə bilirlər. 1932-ci ildə Avstraliyada güclü quraqlıq baş vermişdi. Bu səbəbdən təbiətdə emuların qidalandığı otlar, toxumlar və meyvələr azalmışdı. Həmin il təxminən 20.000 emu əkin sahələrinin hücumu edə fermerlərə böyük ziyan vurur. Problemi həll etmək üçün Avstraliya hökuməti emulara qarşı müharibə elan edir. Bir həftəlik döyüşdə 10.000 əsgər cəmi 1000 emu öldürə bilər. Emular təşrikdə çevik hərəkətlərlə güllədən yayınır, gizlənir, beləliklə yaxşı müdafiə olunurlar. Belə müqaviməti gözləməyən ordu məğlubiyyəti qəbul edib döyüşü dayandırır. Bir müddət sonra emular həmin bölgəni tərk edirlər. Amma bunun səbəbi insanların mübarizəsi deyil, ərazidə qidanın tükənməsi olur. Bu hadisə tarixdə böyük emu döyüşü adlanır. Sürətli, çevik, güclü və ağıllı olan bu quşlar həmişə insanlarda maraq yaradıb. Əgər emuları yaxından görmək və müşahidə etmək istəyirsinizsə, Bakı Zooparkına gedə bilərsiniz. Deməli, dostlar, mətni oxuduq. İndi isə davam edirik. Sualların izahı ilə 22-ci sualdan başlayacağıq. Baxaq. Deməli, 22-ci sualda qeyd olunur ki, mətnə əsasən hansı fikir doğrudur? Emular dünyanın ən böyük quşlarıdır. Həmçinin, baxın, burada sadəcə mətni oxumaq kifayət etmir. Məsələn, uşaqlar üçün də bu çətindir. Çünki uşaqlar şəkilə baxmırlar adətən, mətni oxuyurlar və mətnə əsasən cavab tapmağa çalışırlar. Diqqət edirsinizsə, mətndə də qeyd olunmuş ki, emular dəvə quşundan sonra dünyada ən böyük quşdur. Buradan rəngi dəyişim qeyd edəcəm. Aha, baxın, emular dəvə quşundan sonra dünyada ən böyük quşdur. Hansı ki, qeyd olunmur ki, emular dünyanın ən böyük quşudur. Bu fikir yoxdur. Yəni, yanlış fikirdir. Emular uçmasa da çox sürətlə qaça bilirlər, doğrudur. Emular susuzluğa dözümlü deyirlər. Xeyr, onlar haqqında qeyd olunurdu ki, onlar hər cür hava şəraitinə dözümlüdürlər. Baxın, deyirdi ki, haradaydı o? Hər cür hava şəraitinə dözümlüdürlər. Baxın, hər cür hava şəraitinə dözümlüdürlər. Emular yalnız otla qidalanırlar. Xeyr, bu da doğru fikir deyil. Doğru fikrimiz olacaq B variantı. Davam edək. Mətndə hansı suala cavab yoxdur? Emular necə qidalanır? Orada qeyd olunurdu. Otlarla qidalanır, böcəklərlə qidalanır. Emular hansı sürətlə qaçır? Baxın, şəklə gedirik bu dəfə. Görürsünüz, emu adətən tək yaşayır. Yalnız cütləşmə mövzusunda qısa müddətdə kiçik qruplar halında birləşir. 800 qram, hündürlüyü 10 cm, tünd yaşıl yumurtası var. Sürəti haqqında məlumat verilir. Avstraliyada yaşadığı göstərilir. Dəvə quşu isə bir sosial quşdur. 10-50 quşdan ibarət sürülərlə sıx əlaqələr quraraq yaşayırlar. Afrikada yaşayırlar. 2 metr hündürlüyündə 16 cm açıq qəhvəyi, 2 kiloqramdır çəkisi, yumurtasının hündürlüyü 16 cm açıq qəhvəyidir. Sonra, deməli, bu isə sürətidir ki, yəni bu sürətlə hərəkət edir. Davam edək. Deyir, hansı suala cavab yoxdur? Emular necə qidalanır? Bu suala cavab var. Emular hansı sürətlə qaçır? Bu suala cavab var. Emular harada yaşayır? Bu sualına cavab var. Emular nə qədər yaşayır? Bu haqda nə şəkildə, nə də mətndə cavab yoxdur. Ona görə cavabımız olacaq D variantı.
B3 emu döyüşü hansı səbəbdən baş vermişdir? Emular insanlar arasında qorxu və təşviş yaratdığı üçün? Xeyr. Emular əkin sahələrinə ziyan vurduğu üçün? Bəli, əkin sahələrinə ziyan vururdular. Emular insanlara hücum etdiyi üçün? Xeyr. Emular su mənbələrini çirkləndirdikləri üçün? Xeyr. Cavabımız olacaq B variantı. 24-cü sualda. Davam edək. Emuların əkin sahələrini tərk etməsinin əsas səbəbi nə idi? Emular həmin ərazilərdə soyuq hava şəraiti ilə üzləşmişdilər. Xeyr dostlar, belə bir fikir yox idi mətndə. Müharibə vaxtı emuların yarıdan çoxu məhv edilmişdi. Xeyr, cəmi 1000 emu öldürə bilmişlər. Yaxşı ki də öldürə bilməyiblər. Yəni baxmayaraq ki, bu bir mətndə, amma real həyatda da görürük ki, yəni bu cür qərarlar qəbul edilir bəzən. Xoş olmayan qərarlar. Çünki hər bir heyvanın, hər bir canlının yaşamaq hüququ var. Əkinçilər daim onları təqib edib qovurdular. Əsas səbəbi. Deməli, əkinçilər daim onları təqib edib qovurdular. Daim təqib edib qovmurdular əslində. Yəni, əkin sahələrini tərk etmələrinin birbaşa səbəbi bu deyil ki, əkinçilər onları təqib edib qovurdular, ona görə getmirlər. Üstəlik orada xüsusi olaraq da qeyd edilir ki, deyir ki, amma bunun səbəbi onların mübarizəsi deyil, həmin bölgəni tərk etdilər. Səbəbi deyir amma insanların mübarizəsi deyil, ərazidə qidanın tükənməsidir. Yəni qida tükənir, ondan sonra çıxıb gedirlər. Yəni heç döyüş falan, yəni onları bu qorxutmur. Yəni bu deyildi səbəb. Amma əkin sahələrində emuların qidalanması üçün məhsul qalmır, ondan sonra çıxıb gedirlər. Cavabımız olacaq D variantı. Davam edək. Avstraliya ordusu döyüşdə emularla nə üçün məğlub oldu? Emulara nə üçün döyüşdə məğlub oldu? Ordu emuların müdafiə bacarıqlarını görüb dayandırdı. Ordu emuların müdafiə bacarıqlarını görüb döyüşü dayandırdı. Bəli, doğru fikirdir. Avstraliya hökuməti emuların nəslinin kəsilməsinə razı olmadı. Xeyr, belə bir mərhəmətli qərar verilməmişdi. Avstraliya ordusu yaxşı silahlardan istifadə etmirdi. Xeyr. Əksinə deyirdi, orada emular, yəni insan bütün canlılar belədir ki, müdafiə üzərinə qurulub da. Yəni müdafiə olunmaq üçün qaçır, gizlənir, yəni daha sürətli ola bilir. Döyüş əkin sahələrinin dağıdılmasına səbəb oldu. Xeyr. Cavabımız olacaq A variantı. Döyüş ordu görür ki, emuların müdafiə bacarıqları çox güclüdür. Yəni bacarmırlar da onlarla. Ona görə də döyüşü dayandırılır. Cavab 26-da A variantı olacaq. 27-yə baxırıq. 4-cü abzası hansı yarımbaşlıqla adlandırmaq olar? Emuların yaşayış tərzi, güclü quraqlıq, qida uğruna mübarizə, tarlalara hücum. Gedək görək hansı başlıq daha uyğundur. Baxaq. 4-cü abzas. Baxın, burada abzasların nömrələnməsi amma yaxşıdır. Uşaq üçün daha effektiv. Çünki uşaqlar aydın abzasları tapmaqda çətinlik çəkirlər. Deməli, emular bitkilərlə, meyvələrlə və toxumlarla qidalanır. Onlar həmçinin kiçik həşəratlar, böcəkləri də yeyə bilirlər. 4-cü abzas davam edir. Sonra 1932-ci ildə güclü quraqlıq baş verir. Bu səbəbdən təbiətdə emuların qidalandığı otlar, toxumlar və meyvələr azalır. Sonra emu döyüşü baş verir. Baxın, əsas burada 27-də. Biz emuların yaşayış tərzi deyil. Deməli, tarlalara hücumu da çıxardaq buradan. Bu da olmaz. Biz qalırıq iki variant arasında. Güclü quraqlıq və qida uğrunda mübarizə. Deməli, güclü quraqlıq var. Amma güclü quraqlığın gətirdiyi fəsadlar da var. Və nəticədə bir mübarizə var. Qida uğrunda mübarizə. İnsanlarla heyvanların mübarizəsi. Ki, kim daha sağ qalacaq? Yəni, baxın, qida uğrunda mübarizə burada daha uyğundur. Düzdür, mən razıyam. Güclü quraqlıqdan orada danışılır. Amma birbaşa, yəni cavab olaraq onu götürə bilmirik. Cavablar çox yaxında ola bilsin. Yəni uşaqların burada səhv etmə ehtimalı daha çoxdur. Çünki onlar bizim kimi düşünmürlər. Amma ki, yəni qida uğrunda mübarizə daha uyğundur bura. Davam edək. Sonuncu abzasın əsas məqsədi nədir? Oxucuları Bakı Zooparkına getməyə məcbur etmək. Ümumiyyətlə, belə bir fikir yox idi. Sonra qeyd olunur ki, emuların bacarıqlarına görə dəvə quşundan üstün olmasına inandırmaq. Yəni, baxaq görək, belə bir fikir var idi orada. Ümumiyyətlə, elə bir fikir yox idi. Deyir ki, sürətli, çevik, güclü və ağıllı olan bu quşlar həmişə insanlarda maraq yaradıb. Əgər emuları yaxından görmək və müşahidə etmək istəyirsinizsə, Bakı Zooparkına gedə bilərsiniz. Məsləhət xarakterli bir cümlədir.
Sonra indi baxaq variantlara. Emuların bacarıqlarının göy dəvə quşunun üstün olduğunu inandırmaq. Belə bir fikir ümumiyyətlə yoxdur. Oxucunu maraqlı quş növü haqqında daha çox məlumat əldə etməyə çağırmaq ola bilər. İnsanları, emuları qorumağa, onlara qayğı ilə yanaşmağa səsləmək. Belə bir fikir də yox idi əslində. Daha çox oxucunu orada maraqlandırmaq istəyir ki, bax, emuları daha çox tanımaq istəyirsənsə, yəni sürətliliklər, çevikliklər, onları daha yaxından müşahidə etmək istəyirsənsə, Bakı Zooparkında emular var. Daha çox oxucunun diqqətini bu quş haqqında daha çox əlavə məlumat əldə etməyə cəlb edir. 29-a baxaq. İnsanların təbiət qarşısında gücünün zəif olmasını hansı abzasla başa düşmək olar? Baxın, elə orada 4-cü abzasda mübarizə var idi, düzdürmü? Mübarizə aparırlar quşlarla, amma görürlər ki, bacarmırlar. Sonda döyüşü dayandırırlar. Yəni, elə 4-cü, bir daha baxaq, 4-cü abzas. Yəni, 4-cü abzas elə birbaşa bizə göstərir ki, insan təbiət qarşısında acizdir. 30-a baxırıq. Emular haqqında şəkildə verilmiş məlumatları müəyyən edir. Emular haqqında nə məlumat verirdi? Gəlin gedək görək şəkildə nə məlumatları var idi. Emular tək yaşayırlar. Qısa bir müddətdə kiçik qruplar halında birləşirlər. Avstraliyada yaşayırlar. Yumurtasının hündürlüyü 800 qram, hündürlüyü 13 sm, tünd yaşıldı. Özünün sürəti haqqında məlumat verilir. İndi buna uyğun seçim edək. Deməli, tək yaşaması, bəli, çoxalması, müəyyən qədər, yəni yox, onu götürməyək. Yumurtasının ölçüsü mütləqdir. 1-3, qidalanması haqqında mətndə danışılırdı. Orada məlumat yox idi. Çoxalması haqqında da məlumat yox idi. Sadəcə yumurtasının ölçüləri verilmişdi. Necə yaşadığı haqqında, harada yaşadığı haqqında məlumat verilmişdi. Deməli, 30-a cavab olacaq A variantı. Bir daha baxaq, görək, əlavə nəsə nəzərimizdən qaçmadı ki. Tək yaşayır, yalnız cütləşmə mövzusunda qısa müddətdə kiçik qruplar halında birləşir. Xeyr, yoxdur. Davam edək. Ümumiyyətlə, hər hansısa bir sözün izahını biz kontekstə uyğun müəyyən edirik. Məsələn, orada ağuşuna almaq, belə deyək, sözü var idi. Uşaqlar deyirdilər ki, mənlə, axı, ağuşuna almaq, qucağına almaqdır. Bəli, müəyyən bir kontekstdə, elə söz, ümumiyyətlə, sözə mətn daxilinə baxmaq lazımdır. Hər hansısa bir sözə, xüsusən bədii mətnlərdə biz baxmalıyıq ki, orada bizdən nə istəyir? Mətndə həmin sözü aparın yerinə qoyun. Görün, bunu qoyanda alınırmı? Adətən uşaqlar bu da çətinlik çəkirlər. Sözün bir mənasını yadlarında saxlayırlar. Harada görürlərsə deyirlər, bu olacaq. Deyirəm, elə deyil. Mətndə aparıb yerinə qoymalısın. Görək, buna uyğunlaşırmı? Belə, 30 suallıq Azərbaycan dili suallarını bitirdik. Qarşıda riyaziyyat sualları var. Onları da izah edəcəm. Hər birinizə uğurlar arzu edirəm. Dərslərinizdə nəticə necə olmasından asılı olmayaraq, hər birinizə uğurlar arzu edirəm. Yəni, zəif də ola bilər, güclü də ola bilər, çox balla toplamış ola bilərsiniz, az balla toplamış ola bilərsiniz. Bunun əhəmiyyəti yoxdur. Əsas olan odur ki, biz bacardığımızın ən yaxşısını etməliyik. Hər zaman bunun üçün çalışmalıyıq. Hər zaman yeni biliklər, bacarıqlar qazanmaq üçün çalışmalıyıq. Sona qədər dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.